Onun əsas bütün ideyası da hayatı boyu da onu fikirləşirdi ki, xalqa qulluq eləsin. Şuşa bizə qayıtdı. Bizə nəsib oldu ki, biz Şuşaya gedə bildik. O dağıntılar, elə bir kinoya düşmüşdü. Biz onu həmiş kinolarda görmüşük belə şeyləri. Xudadat bəy Əzizbəyov 1892-ci ildə Şuşada doğulub. Əvvəlcə Rus Tatar məktəbində, sonralar isə Şuşada real məktəbdə təhsil alıb. Dərs demək, insanları məhz təhsillə işığa çıxarmaq onun ən böyük missiyası olub. Bakıda İttihad Paragimnaziyasında, sonralar Şuşada Gövhəriyyə məktəbində dərs desə də Xudadat bəy bununla kifayətlənməyib. Şuşada Rəşədiyyə məktəbi açmaqla şəhərin yoxsul əhalisinin uşaqlarını təhsilə yönəldib. Xudadat bəy Əzizbəyovun nəvələri babalarını yalnız valideynlərinin xatirələrindən tanıyırlar. Kiçik nəvəsi Solmaz xan deyir ki, babasının təşəbbüsü ilə Şuşada açılmış Rəşədiyyə məktəbi vaxtilə böyük nüfuz qazansa da 1918-ci ildə baş vermiş erməni qırğını bu təhsil ocağının fəaliyyətini dayandırıb. Təəssüf ki, 18-ci ildə artıq bu erməni-müsəlman davası yenidən alovlanır və erməni faşistlərinin vəhşiliklərinin qabağını almaq üçün Türk ordusu qəbul olur, daxil olur Azərbaycana da, Şuşaya da və onlar artıq demək ki, müharibə vəziyyəti alınır Şuşanın özündə. Yəni bu dərs demək, bunlar hamısı artıq mümkün olmur. Onlar da həmin o Rəşadiyyə və Rəşad cəmiyyətinin binasını seçirlər və orada türk əskərlərinin kazanması təşkil olunur. Nəvələri söyləyir ki, Xudadat bəy Əzizbəyov Bakıya üst tutub. Baş redaktor dahi Üzeyir Hacıbəyli olmuş Azərbaycan qəzetində çalışmağa başlayıb. Ömrü tərcüməçilikdə, mətbuatda keçib. Xalqı marifləndirmə işlərində yaxından kömək edib. Sovet hakimiyyətinin ilk illərində rus dilinə böyük ehtiyac olduğundan ən yaxın dostu Ruhullu Axundovun redaksiyasında Yusif Vəzir Çəmənzəminli, Hənəfi Zeynallı, Dağı Şahbəzi Simur, Əhməd bəy Pepinov və başqa ziyalılarla birlikdə ilk rusca-türkçə lüğətini tərtib edib. Ən yaxın dostlarını repressiya illərində itirməsi isə Xudadat bəyi sonralar ağır xəstəliklərlə üz-üzə qoyub. Müharibədən sonrakı illərdə dostlarının çoxu itirmişdi babamız. Amma ki, Sovet hökuməti yazıçılar üçün ev tikmişdi orada. Onların elə bir ki, sanatoriya kimi yazıçılar evi idi. Biz bilirdik ki, biz onda çox körpəydik, amma ki, bizə nənəmiz, analarımız danışırdı ki, babamız hər yayı keçirdirdi yazıçılar evində. Səməd Vurğun, sonra Üzeyir Hacıbəyli və o biri yazıçılardan hamısı ilə çox yaxın dostuydu. Gəlib gedirdilər, bizim evimizə gedirdilər, yayda orada keçirdirdilər. Yəni o adları biz o qədər çox eşitmişik ki, o adlar hamısı bizə çox doğma gəlirdi. Xudadat bəy Əzizbəyovun nəvələri Şuşada sonuncu dəfə 1988-ci ildə olublar. Onlar Şuşanı bir də 33 ildən sonra görüblər. Hətta çətinlikdə də olsa, babalarının bir vaxtlar yaşadığı evi tapıblar. Ev dağılmış vəziyyətdə olsa da, burada onların xatirələri var. Uşaqlıq xatirələri. Qarabağ yenə də bizə qayıtdı, Şuşa bizə qayıtdı. Bizə nəsib oldu ki, biz Şuşaya gedə bildik. Orada öz doğma yerlərimizi gördük, cıdırt üzündə olduq və öz Xudadat bəyin evində tapdıq. Heyf ki, o dağılmış vəziyyətdə idi. Gələn il böyük ziyalı Xudadat bəy Əzizbəyovun 130 illik yubileyi keçiriləcək. Yubiley təntənəsinin ədibin ilə doğulduğu Şuşada keçirilməsi arzusu ilə Ülviyyə Heydərova, Elçin Tağıyev, ASTV Xəbər.